sonra... Deməli, mənim əlim o vaxtı ki, daşqın deyir, sübh səhər tezləndən də Afdağlarının döşüdür. Belə baxdım deyir, ən siftə səhərin açılmasını bildirən quş murğ oxşudur. Murğu səhər dar qızarı gəldilə, bir nəğmə də bağrı yanmış könlümə. Ayrılıq saati gedir billə, yasa batıb qaralanmış könlümə. O gündən ki, yaxın gəlmir qohum yar, nəysə bu şeir çoxda oxumağa biraz fikir verək. Bir də deyir, belə baxanda deyir, gördüm ilahi, bir dəstə göyərçindir, şair, elə bir sözüm var, naməni bizə çatdır. Uş göyərçin apar mənim naməmi, pərişan telləri süsənə yetir. Həsrəti qəlbimi qana döndərib, səbri qararımı kəsənə yetir. Uçuza dağlardan, keşdərələrdən, soruş bulaqlardan, arazdan, kürdən, könlümü yadına salırmı hərdən, yarpaq tək, silkinib əsənə yetir. Ona məlumdur mu yaralandığım, şənlik lövhəsindən qaralandığım, daşqınam elimdən aralandığım, bu üç il tamamdır, bir sənə yetir. Amma kəhliyin qaqqıltısı deyir məni aldı. İlahi, Afdağları hara, kəhlik hara, kəhlik məxsusdur Azərbaycana, o incə kəndin üstündə, borsunun üstündə qayalardan gedib kəhlik vurardıq. Dedim, bəlkə elə Allah Teala bu kəhliyi göndərib mənə bir xəbər gətirdi. Yəni bir Sumayi havasından, Şəmkirli Aşıq Söyünün özünün 7 havası var. Oxunmayan havalardan ki, ustadlara rəhmət, rəhmətlik Aşıq Söyünün şagirdi, Pənahın şagirdi Aşıq Hüseynindən və onun şagirdi Aşıq Ümbətdən öyrəndiyimiz havalardır. Bu havalar çox havalardır. İnşallah Aşıq Söyünün verilişində aşılaracaq. Gəzirsən bu yerlərdə xoş avazlı fərə kəhlik, mənə vətəni andırır, burada hər dağ, dərə, kəhlik. Dedi, birdən elə belə deyərlər ki, Azərbaycanda deyilib, amma dağlara baldım, Allah, Afdağları hara, mən hara, talih insanları hara çəkir.
deyirlər bu dağlara. Mən hara bu yerlər hara, fələk həsrət qoyub yara, salıbdı çöllərə kəhli. Mən daşqınam solub yazım, ağlar şeirim, ilham sazım, göz yaşımla namə yazım, sən yetir dildara kəhli. Xoş bax. Çox sağ